Kardeşim elini cebine salmak istedim. Yok düzeldirim. Ha, tamam. Geçiyor. Kahve ile bile video çekiyor. Galatasaray'da Murat bağışta. Aralısın. Ben Murat. Zellabatlı. Zellabatlı şalanına demezsin. Etsin Allah sanmağını söylesin. Zellabatlı şalanları Borza.com'da her yerde sözünüz. Hamza sandıklar Azerbaycan neydi o? Devam edin, Azerbaycan'ın en yakışı kanalı. En süper kanalı, zor. Azerbaycan YouTube'unda 3 nömrə 1 nömrə olan kanalına hoş geldiniz. Bugün Azerbaycan'da 3 seçeceği Tinder videosu Türk kanallarında var. Ona göre kommentlerde bunu qeyd eləməyə ehtiyac yoxdur. Ona göre Azerbaycan'da 1 ilk eləyəcəyik. Enes Batur'dan götürmüşsünüz. Bu konsept əgər yaxşı izlənsə, xoşunuza gəlsə, daha uzun müddətli bir şəkildə kanalımda çekeceğim, daha yaxşı, daha çok prodüksiyon. Bu videoya geçen like gelse dostlar, bunun ikincisini TikToker kızlarla çekmek. TikTokerlerle Neçen like gözlüyorsun bu videoya? 10.000 like gözlüyorum. Videoda şuan edemek istedim. Videoda şuan edemek istedim ki dostlar, videoya bakın, videoya like atın, videoya comment atın. Görün kim daha yaxşı kızlara patkod edilecek. Burada biraz iddialıyam dostlar, üzgünüm. İ butonundan da Farizin kanalına gedebilirsiniz. Türkiye'de 300 baba... minlik Farizin kanalına. Evet, ha, Farizin 300 minlik kanalına. Farizin 300 minlik Farizin kanalına. Farizin 313 min aboneli kanalına gedib abone olabilirsiniz. Milyonlar son denk buradadır. Burada. Mesela... Geçek. Geçirik. Geçti videoya. Burası okay. Bura Farizin kanalı değil, öyle çatırsan. Aa, bura Farizin kanalı. Sağ ol. Salam, ben Khadija. Bu ne? Ben dostlar alış. Salam, necəsiz xan? Salam, ne var ne yok? Ne işle məşğulsuz? Mədəliklə məşğul. Necə ildir? İçil. Xüsusi yarışlarda birinciliyiniz falan var? Xeyr. Naliyyat olarak hansısa çəkişlərə getmək istəyirsiniz? Mən özüm çəkişlərlə məşğulam, istəsəniz bir yerdə gələcəkdə model, fotosensiya, video çəkişlər edə bilərik. Hı, çirəşə. Yani bu kadar olan arasında benden başka hiç kim o şans tarzı sunmur. Bu görürsünüz hiç saymırsın kim gözü xanımdır, telefona bakır. Bu da gidecek Türkiye'ye. Bu hiç seçiliş eləmir. Yani aralarında size en uygun olan ben düşündüğüm için ben sağa kaydırarak bir yerde fotosensiya seçilir. Ben size tez karar vermek için öyle tezdi yani deyim de. Yani ileride çok daha etkilenebilecek fotosensiya, fotosensiya ve seçilişler ederekten bir yerde vaxt geçip daha yaxşı birbirimizi tanıyabilirik. Ben de bir kafada olduğumuz için birbirimizi tamamlayacağını düşünüyorum. Ne oldu? Sen onayladın. Ha. Onaylamadın. Onayladın. Var onaylı. Sağa kaydırdın. Sağa kaydırdın. Daha sonra bak, ben kabul edemiyorum. Burası sana kabul edemiyorum. Haksızdır. Çok uzun bir özümü ve pis şeyler. Sağ ol, biraz boyumu kaldırmam. Sağ ol. Ne desen? Sağ ol. Tinder'da görüşebilirsen rahat ol. Hem göğde gel. Bizim kim kalbinden danışmıyor, telefondan danışıyor. Ben isteyerdim size bir şehir okuyayım. Yani, beni biraz ruhlandırabilirsiniz şehir okumak. Tamam, tamam kardeşim. Tamam, kanka, tamam. Biraz utanam, heç vaxt heç bir kıza şehir okumamışam. Aa, utanma bra. Şehri de özüm yazmışam bu arada, not defterine yazmışam. Biraz heyecanlıyam da, özürlü hesab edeyim. Şehrin Türkçesi prosta. Olsun be. Türkçesi, dolar problem yoktu. Türk Azerbaycan fark yok. Burada bir tane xayişeyle montaj sen eləyəndə arka fondan bir tane duygusal mahnı verersen de şehrin. Ben sana hep üşüyordum, çünkü kıştım, nakıştım, bakıştım. Gözlüğünde gülmeyin de modumu düşürmeyin. İnkar etmiyorum da bunu. Seni sevmek gibi büyük işlere kalkmıştım ve lütfen inkar etme. Sana en çok ben yakıştım. Oo! Yani de ben çok sözlerini size bırakıram da yani. Yani bunu inkar etme ki sen en çok ben yakıştım. Bir daha şeyle bence sonlandırma bro. Git. Bir daha şaşırıp seçebilir ha. Niye? Çünkü benim bir daha dostum var. Ateistdir de bu uşaq böyle. Meleklere zaten inanmır. Onu atacağım ki imana gelsin de ya böyle. Melek olduğuna inansın he. Ha melek. Ben de geçen kontentlerdi de da. Sen özür dilerim. Oba! Ne oluyor? Ne oluyor? Ne oluyor? Ne oluyor? Okey sen de. Al kanka. Ne? Şimdi arkada öyle psikolojik baskı edeceğim için ne oylamasın. Yok görsetme de kıyım sen. Yani kanka sesin oyla. Bizim psikolojik baskımız hakikatlerden. Gördüm bunların psikolojik baskısına inanıp merverdi dedim. Ha gittim. Salam ve için. Salam. Evet, bunlar bir gördük aldık. Her an öyle şeyler. Sen ya bunların hiçbirine fikir verme bu sahildi Fariz. Yani ciddi ciddi danıştılar. Yani bence ilk önce ben geldi. Bence özgüvenli insan dostlarından yok özünden danışardı. İlk önce ben geldi ve hürmet inanma atkını çıkarttım. Ne niye buraya et sana? Ben indi döndü. Yani ki sen bunların hiçbirine fikir vermedi. Sen madeliğine ben şu an. Aha. Aktörlüğün var. Aktörlüğün yok da.
Gözde de bırak. Çok özgür olursun. Size sanırım. Bak görürsünüz abi sizi bırakıp bizden daha sürmeyiz. Hayır yok siz dahil olursunuz. Kardeşim biz her şeyi eləməliyik. Sizi o sen otuzdurmak için. Ben hiç ne demirəm. O kadar özgüvensiz bir insan gelenden beri bize dön, bizden dağışır. Siz bizim sözüyle bakmadın. Yani ben hiç bir şey demeyeceğim. Peki ben ona bakanda gözüm kamaşır. Peki ben sen bir kıza takılasın. Neye takılasın? Görürsünüz abi. Bayağıdan beri bize dön. Aaa Tinder ne bırak. Oğlanla tanışamayacaksın. Kızla tanış olursan. Bıraksan ne güzel bizi sal. Saldım çayı. Görüyorsunuz ne kadar özgüvensiz bir insan var ya. Yine sizin kimi güzel bir kız bulmuş. Ha, sen ilk salmışsan sen red almışsan. Kommentlerde ona göre başlattım. Kommentlerde DSL'ler çünkü yani. Hanım ben bu salmışsan bir şey yaşamazdım. Hiç tanışmazdım. Bu sence mene dahil olmanı düzgün bakıyor. Hani cibinde danışır bak. Ama sen ne adi yaptın bak. Ne bu? Düzgün bakırsan sen bak adresini. Abi ben sana bu kendi karşılaştığında düzgün değil. Yo görürsünüz ben sizinle tanış olmak istedim, benim imkan verimdə. Görürsünüz daxil olur. Necəyim mənim problemim? Ben sizinle tanış olmak istedim, bunlar koymayın. Ben alacağım, az kalsın sizi söhbətə çağıracaq, çölə zalı. Hanım görürsünüz, onlar danışdım, ben sizinle danışanda heç birine fikir verməmişəm yani. Hanım bunlar siz fikir verməyin ən yaxşı. Yani siz mənimle bir yerde olsanız, yani biz ne istəyirsiniz için təşkil edin. Yani bunun garantisini verin. Sistem yok diyor. Ben de bir sözümü tutarım hele. Patron dinlememiş hep bir sistem ne? Sistem ne? Sistem tamamını yok sadece. Sen dinleme tahammülü yoktu. Tahammülü yoktu hiç de. Onda kim galip oldu? Ne? Boldular. Bu arada bu da ne oldu şuna olsun? Hansa bu saat yoktu. Ya okey en çok olana pul. Ben pul istiyorum. Pul. Bu saat yoktu. 190 manat ele vermem. Tebrik ederim. Çok sağ ol. Demeli sahili seçtin bizi sahil kaydırdı. Burada indi böyle tesadür elə ki kommentdeki ses hardan kayd edilirdi. Kommentdə bir dənə adam soruşub ki sənə sahili seçmək və necə bir kaydırmaq da necə bir duyğudur? Nə cavab vermək istəyərdin ona? Əla. Əla bir hissdir. Dostlar bilmirəm yani. Bu xanım olub eləyənlər mədrikdə yazsın. Mənim pul var. Cavab verəcəm. Bugünkü videomuzun bir ədəd sponsoru var. Musbit. Musbit mərc saytıdır. Saytda Visa və Mastercardla pul yatırımı edib həmçinin çıxarış edə bilirsiniz. Mən artıq 2 bugündən 3 gündür ki Musbit saytındayım və qazandığım pulu hal-hazırda ekranda görürsünüz. Əgər siz də mənim kimi evdə oturaraq pul qazanmaq istəyirsinizsə, videonun açıqlamasına qoyduğum linkdən Musbit saytına daxil olaraq qeydiyyatdan keçə bilərsiniz. Nəzərinizə çatdırım ki, ilk yatırımınızda 550 manata qədər bonus əldə edirsiniz. Əlbəttə bununla bitmir. Qeydiyyatdan keçənlər üçün hər 5-ci mərc pulsuzdur. Onda nə durmusunuz? Açıqlamadakı linkdən Musbit saytına daxil olaraqdan siz də mənim kimi qazanın. Salam, mən Daş Dəmirli Səma, modeli eləyirəm. Təhsilimi yerdə dayandırmışam, gələnliyindən davam eləyəcəm. Salam, necəsiz xanım? Salam, yaxşıyam, sağ ol. Açıqını çıxardıb gözlərinizə baxmaq istəyirəm. Ümid edirəm, çox gözəl gözləriniz var. Açıqını taxmaq məcburiyyətləyəm, çünki gözlərim qamaşıb. Çox gözəlsiniz. Nə işlə məşğulsunuz? Şablon deyək. Burad, sənə nə? Basit şablon. Yaxşı, mən onlara fikir verməyəcəm. Sürəcə də şablondur yəni. Sürəcə də məşğulsunuz. Hörmətsizlik etdi, heç onların adını özür istəyirəm. Bəs hazırdılar, kanunların yanında. Şəhəz hörmətli kim görsəksən. Mən sizlə danışıram, siz bunlara niyə fikir verirsiniz? Deyirsiniz, yəni bizi susturub, sındırıb, qızın yanında qahraman görmək olsun. Geyinizi çox bəyəndim, tərziniz çox gözəldi. Çox sağ olun. İstəsəniz bir yerdə, mağazalarda sizin üçün bəyənəcəyiniz tərzdə paltarlar seçib ala bilərik. Bu arada mənim də tərzim. Bu arada xanım söz yoxdur mən alayım. Çıxardıblar, ona görə sizə mağazadan paltar ala bilməyəcək, yalandan danışırsan. Mən sizlə danışıram, görsün, olayı zövqüm gözəldi. Bir yerdə seçə bilərik. Mən zövqüm daha gözəl oldu. Deyəsən bu bəli, ona görə sizin açığınızı taxmışam. Ona görə sizin açığınızı taxmışam. Siz geyinəcəksiniz. Çox gözəl. Deyək ki, mənim alsam onu geyinəcəksiniz. Tamam, onlara fikir verməyin. Xahiş edirəm. Onlar kimi telefondan git şeirlər oxuyurlar, boş-boş danışırlar. Ancaq oradan, buradan, telefondan baxıb nərəsi demirlər, amma mən səmimiyyətlə, tam zəvrinə, ürəyimdən danışıram. Sizin psixologiyanıza halası arxadan təsir edir, amma xahiş edirəm, 12 kimi aylara görə məni sala qaydırmayın. Mən haqqımda... Mən sizə 3 dəfə dedim ki, mən onları eşitmirəm, amma mənim haqqımda daha çox mənim haqqımda eşitmək istəyir. Sən sizə odaqlanmadı, hə? Siz bittiniz, qaqaş, siz bittiniz. Bu cür gözəl xanım mənə yox dedi, siz bittiniz. Salam. Səma xanım. Salam, xanım. Salam, necəsiniz? Ooo, teşekkür ederim. Çok boyunuz uzun olsa da, yani böyle etkilendiğimi saklamak istemiyorum.
Yəni mən onlara diqqət eləmirəm, onlar kimi bir insandır, eləmi yəni. Yəni yenə bilin də, yəni mənim fərqliliyimi görəcəksiniz. Bu arada neçə yaşınız var idi? 18. 18 yaşına görə çox belə həm olğun görsənirsiniz. Çox olğun görsənirsiniz. Qəşəng görsənirsiniz. Nə işlə məşğul idiniz? Modeliyiz. Qəşəng. Podiumlara falan çıxırsınız? Bəli. Qəşəng. Mənim də YouTube kanalım var belə 300 min abunəli, belə bərabər də reklamlar. Reklamlar falan, belə bərabər də videolar falan çəkə bilərik, yəni mankenlərlə. Kütləvi istifadəyə şərəfsiz amma baxış. Bu arada qulağınıza bir söz demək istəyirəm. Qız gəlir xanım, Disneyland'dan. Məndən çox danışdı. Disney-də şey belə elə bir içində bütün Luna Park hər şey vardı içində. Gələn həftə Türkiyəyə gedəcəm və Disneyland'a getmək istəyirəm və Disneyland da gedəndə yanımda istəyirəm ki, maraqlı olması üçün bir dənə qəşəng qız olsun. Yəni mənlə iletişimimizi davam etdirmək istəsəz, mən belə sola qaydıraraq ən azından bir çay içərdik danışardım. Siz xoşladın, dostlarınıza fikir vermədiniz deyə sizi bir tərəfə qaydıraraq. Mən də fikir verməmişdim. Mən sizə fikir verməmişdim. Tamam, bir daha yenə hörmətsizliyim açıqını çıxartmır. Açıqın sən nədir? Xanımın adı nədir? Həqiqətən nə yaxşı. Sizə görə gözəlsiniz. Ay, çox sağ olun. Nə işləməşdiniz? Modeliyəm. Siz yəni sizin kimi xanım həqiqətən də model olmalıdır. Yəni belə fikirləşin. Sağ olun. Gözləriniz çox gözəldir. Kim namısınız gözləriniz? Çox klişədir bura. Yəni ailə olaraq. Bəli, bəli. Gözlərinizi kim namısınız? Atanızdan. Yəni həqiqətən də çox gözəldir gözləriniz. Çox sağ olun. Hə, sonra. Yəqin ki, fikir vermişsiniz onlara. Sən fikir versən, o yox. Mən sizi sevmədim, yəni aşk gözü çıxartmanızı göstərdim. Ona görə... Nə demək istəyirəm? Bax, xanımın önümə bizlə danışır. Bax, sizdən danışır. Promo istəyirəm, promo. Ona görə sizin danışmanızı gözləmək istəyirəm. Sən unutmam, sən neyi sevirsən, bədbəm. Hələ xəş deyərsən, ki. Sən unutmam, sən neyi sevirsən. Hələ zatır ki, sən bir də unutmamışsan. Qardaşımdır da, bu da qardaşımdır. Amma o dızmısan, mələ zətirdir. O bir şey də vardı, axırda saxlanacaq. Açıq, bir dənə popaq. Tez. Darararara, hansı qeyd yoxdur. Gələ, pul. Salam, mən Xəlilə, 18 yaşım var, Bakı Dövlət Universiteti Jurnalistika Fakültəsinin 2-ci kurs tələbəsiyəm. Salam, necəsiz xanım? Salam, yaxşıq, necəsiz? Yaxşılıq. Necə yaşınız var idi? 18. Ona görə demək istəyirəm, nə işlə məşğulsunuz? Jurnalistika. Söz soxan deyəm, sən təqqil oldu məncə burada. Yəni məncə də sizə demək istəyir ki, siz mənə tanımadan mənə söz soxacaqsınız. Mən xanıma dişmə çatdım. Siz agresiv. Bax, bir baxırsınız, sizinlə bizə baxır. Yəni onları dinləməkdən bəsdir. Yəni sizlərə yılmamışam çəkim kimi sözünü ortaya atdım. Mən istəyirsiniz sizlə bir yerdə gedək şəhərdə arada bir mən İltifat edirəm, siz də o iltifatı mənə qaytararsınız. Mən tanıdığım bir insana şəhərə çıxmalıyam. Tanımaq üçün bir yerə çıxıb oturmalıyam ən azından. Tanımaq üçün başqa yollar da var. Niyə imin şəhərə çıxmaq falan? Çünki şəhərdə qalırıq, ən yaxın yer şəhərdir və bir yerdə oturub tanışmaq üçün ən ideal fikir budur mənim fikrimcə. Əlavə yəni şeir, meyir, romantika, mənlik deyə sadəcə öz səmimiyyətimlə sizə yaxınlaşa bilərəm. Əlimdən gələn bu qədərdir və öz səmimiyyətimin daxilində sizinlə tanış olmaq istəyirəm. Alın, gəl. Alın, davay. Getdim Fariz, ikinci sənsən. Sən yoxsan. Yox, kanka. Nə məşəfədir? Sizin məşəfədir. Təkdən. Sən, getdin, davay. Davam etmədin, kanka. Yox. Bir oğlan, bir qız əgər, yəni bura çıxmamaq üçün əgər simoşof oynayırsa, bura çıxmağa bu qədər şey eləyirsə, deməli oluyor, yoxa layiq. Bu da sizin şoför eləyibdə, onda deməli yox. Bu xanım o qaqaşdan dost olduğu üçün, mənə burada teori və sahillə tanış olduqları üçün və onunla dost olduğu üçün mənə komple teorisi qırıldı. Yəni mənə burada haqsızlıq oldu və gedirəm. Salam, heç mi Xəlilə xanım, necəsiz? Yaşınız necəsiz? Yaşınızı öyrənə bilərəm. 18. 18, mənim də 20 yaşım var. Gözlərinizə baxam bilmirəm. Gözlərinizin sənə də plastiki var. Yəni mən çox abartmaq istəmirəm, nə var onu deyirəm. Həqiqətən də yəni səmimi qəlblə deyirəm ki, sizdən xoşum gəlir. Məndən tanışma şansı verə bilərsiniz. Yəni çox uzatmaq istəmirəm, yəni konkret yalvarmaq və Allah rızası üçün mən günəş işığı kimi gözəlsən, nə bilim, ay yüzlüsən. Mən elə yəni sözlər necə bacarmam. Yəni o sözlərə layiq bir insan. Yo, əlbəttə ondan çoxuna da layiqdir. Prosta yəni çox iltifat bacarmam da, səmimi qəlblə deyirəm ki, sizdən özünü düzgün iltifat verəcəksən. Qardaşım o yəni səmimi qəlblə deyirəm ki, sizlə tanışmaq istəyirəm. Səni gülür. Çalışsa get. Ay. Düzgün nə müsahibə alıram, sən məndən müsahibə alırsan? Buyur o. Hə. Müsahibə aldın. Siz bu YouTube videosunu çəkməyin məqsədinə daşıyırsınız. Pul qazanmaq.
YouTube'da eşek kimi pul var. Çox kazandığınız pul neyə xərcləyirsiniz? Yarısını ailəmə, yarısını özümə. Yarısını özümə. Bəs bu küçədə qalan insanlar? Küçədə qalanlara paylayacaq qədər, kömək edəcək qədər çox qazanmıram. Düzgünlüyə fitva ver. Nə qədər küçədə yalnızdan gəlib pul istəyiblər, cibimizdəki axırıncı pulu çıxardıb verməmişik. Vermişik. Bəli, bunu düzgüncə bilənlər kameraya. Allahım dostum. Gələn videolarda da xanımları görmək istəsə, görüm Instagramlarına nə qədər kömək dəstək edəcək. Video sonuna gəldik. Əgər videoya, yenə deyirəm, yaxşı like gəlsə, yaxşı baxış gəlsə, Tinder videosunun ikincisi daha uzun müddətli bir şəkildə gələr də bura, çəkərəm, hə? Gələr bura. Gələr. Gələcək, əgər istəyirsinizsə, like partlaması edin. Bir daha çox sağ olun xanımlar, videomuza qonaq olduğunuz üçün. Videoyu bəyənin. Bəyənin.